Gənclər və İdman Nazirliyinin dəstəyi və Nazirliyin yerli idarəsinin təşkilatçılığı ilə Şəkidə keçirilən Bayraqdar intellektual oyununa isə 100-dən çox gənc və könüllü qatılıb. Tədbir çərçivəsində iştirakçılar dövlət rəmzləri, Şəkinin tarixi, mədəni irsi və digər məsələlərə dair verilmiş sualları, şəhərin yuxarı baş dövlət tarix memarlıq qoruğunun ərazisində yerləşən tarixi məkanlarda axtarıb tapıb, oradakı bayrağı götürərək mərkəzi məkanda onları gözləyən aparıcıya sualın cavabı ilə birlikdə təqdim ediblər. Tədbirin sonunda flashmob və əyləncəli oyunlar olub. Sonda qalib komandaya kubok, oyunun bütün iştirakçılarını isə diplomlar təqdim edilib. Tədbirimizin əsas məqsədi gənclərimizin vətənpərvər hissinin yüksəldilməsi, dövlət bayrağına olan ehtiramın artırılmasıdır.